Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bu ərazilərdə işıq olmayacaq, həyata keçiriləcək yenidən qurma işləri ilə əlaqədar dekabrın 4-də elektrik xətləri sifarişə əsasən açılacaq. Sfera AS xəbər verir ki, bu barədə Azər İşıq AS-dən məlumat verilib. Bildirilib ki, bununla əlaqədar olaraq saat 11:00-dan saat 16:00-dək rayonun Dağlı kəndi, Qırmızı qəsəbə qəsəbəsi, Quba şəhər meydanının yuxarı hissəsi, Heydər Əliyev prospekti, Məhəmməd Əmin Rəsulzadə, Fətəli Xan Xoyski, Ərdəbil, Əliqulu Nərimanov, 20 yanvar, Memar Əcəmi, Səməd Vurğun, Tutibikən, Nəriman Nərimanov, Qasım İsmailov, Sülh küçələrində elektrik enerjisinin verilişində məhdudiyyət yaranacaq. Yenidən qurma işləri yekunlaşdıqdan sonra sözü gedən ərazilər daha keyfiyyətli elektrik enerjisi ilə təmin olunacaq.